Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Ermənistan tərəfinin növbəti təxribatı onların daha ciddi cəzalanması ilə nəticələnəcək. Azərbaycan əsgərinə atəş açılan bütün nöqtələrin cəmləşdirilmiş artilleriya atəşi ilə məhv edilməsi və həmin mövqelərdə bayrağımızın ucaldılması təmin edilməlidir. Bundan sonra Ermənistanın aldığı cəzalardan nəticə çıxarıb-çıxarmayacağı artıq onların işidir. Çünki erməni tərəfi sentyabrın 12-sindən başlattıkları təxribatlara cevap Azərbaycan ordusunun cəza tədbirlərinin nəticəsində döyüş meydanından cəsədlərini hələ tam toplayıb qurtarmayıb. Əgər onlar bugünə qədər aldıqları dərslərdən nəticə çıxarmırlarsa, bu artıq onların problemidir. Bu bizi qətiyyən maraqlandırmır. Yeni Sabah az xəbər verir ki, bunu hərbi ekspert Ədalət Verdiyev deyib. O hesab edir ki, bizim üçün əsas məsələ Azərbaycan əskərinin sağlamlığıdır. Əgər bir gündə 3 Azərbaycan əskəri erməni təxribatı nəticəsində xəsarət alırsa, bu ciddi bir siqnaldır. Bunun da cavabı ən yaxın saatlarda və ya günlərdə veriləcək. Burada diqqət çəkən məqam odur ki, Ermənistanın hərbi təhbərliyi Başnazir Nikol Paşinyanın istifasını tələb edirdi. 40 general və polkovnikdən ibarət bir olan qrup Nikol Paşinyanı hakimiyyətdən uzaqlaşdırmaq üçün kampaniya başlatmışdılar. Hazırda həmin qruptan 30 nəfər öz vəzifələrini icra edir. Nikol Paşinyan onlardan sadəcə 10 nəfərini vəzifədən uzaqlaşdıra bilib. Qalanları yerindədir. Hərbi ekspert Nikol Paşinyana qarşı olan hərbi komandanlığın böyük əskəriyyətinin Köçəryan Sarkisyan rejimi zamanında general olduğunu söyləyib. İndi də onlar Nikol Paşinyana zərbə vurmaqla sülh prosesini pozmaq və bunun ardınca Ermənistanda xaos yaratmaq üçün təxribatlara əl atırlar. Amma ümumilikdə bunlar da bizim üçün maraqlı deyil. Azərbaycan əskərinə xəsarət yetirilibsə, bunu cavabı verilməlidir. Noyabr 3 tərəfli bəyanat razılaşmasından bəri keçən 2 ilə yaxın müddətdə baş verən hadisə və proseslər, xüsusən də iki tərəf arasındakı qarşılıqlı nifrət potensialını daha da dərinləşdirmiş Ermənistan-Azərbaycan sərhədindəki son qanlı qarşıdurmadan sonra aydın olur ki, bu gedişlə Rusiya sülməramlı hərbi kontingenti hüquqi tarixi Azərbaycan ərazilərimizdən çıxarılmamış Xankəndi, Xocalı və s. məntəqələrimizin birbaşa yurisdiksiyamıza keçirilməsi də mümkün olmayacaq. Bəs görəsən siyasi analitiklər bu haqda nə düşünür? Siyasi təhlükəsizlik məsələləri üzrə ekspert Ərəstun Oruclu moderator adlı açıqlamasında mövzu ilə bağlı bunları söyləyib. Rusiyanın dırnaqarası sülhməramlılarının nəzarətində qalan Xankəndi, Xocalı, Ağdərə və digər ərazilər bu gedişlə, yəni bəhs edilən kontingent burada ikən Azərbaycanın nəzarəti altına keçməyəcək. Ən azı ona görə ki, belə bir addım atılacağı halda Rusiya ilə Azərbaycanın Ermənistana qarşı mövqeyləri üst-üstə düşsə belə, bu Rusiyanın maraqlarına zidd olacaq. Ona görə zidd olacaq ki, həmin bölgələrin Azərbaycanın yurisdiksiyasına keçməsi Qarabağ münaqişəsinin birdəfəlik həll edilməsidir. Məlumdur ki, bu halda oradakı erməni əhali birdəfəlik çıxıb gedəcək və yalnız Azərbaycana etnik təmizləmə və s. kimi mövzularda təzyiqlər ediləcək. Amma eyni zamanda bunlarla paralel Rusiyada bölgəni tamamilə tərk etməli olacaq. Və xüsusilə də nəzərə alsaq ki, bugün Rusiyanın özünün Ermənistanda hərbi siyasi mövcudluğu sual altına düşüb. Bu baxımdan əlbəttə ki, Krim Qarabağı nəinki tərk etmək haqda düşünəcək, buralarda daha da möhkəmlənməyə çalışacaq. Prezident İlham Əliyev Laçın şəhərində Azərbaycan bayrağını ucaldarkən öz çıxışında mühüm məqam kimi məhz sərhədlərin delimitasiya və demarkasiyasının vacib olmasını bir daha gündəmə gətirdi. Bütün dünya ictimaiyyətinə mesaj verdi ki, delimitasiya və demarkasiya olmadan Azərbaycan-Ermənistan sərhədi müəyyən edilmədən heç kim ittihamlar səsləndirə bilməz. Ermənistan iddia edə bilməz ki, Azərbaycan kiminsə sərhədinə keçib, orada əməliyyatlar aparıb. Bu sözləri Modern Aza Milli Məclisin Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin üzvü Arzu Nağıyev deyib. O qeyd edib ki, dəfələrlə delimitasiya və demarkasiya haqqında komissiyaların tərkibinin müəyyənləşdirilməsi gündəmə gəlib. Azərbaycan dəfələrlə bildirib ki, sərhədin müəyyənləşdirilməsini yekunlaşdırmaq lazımdır. Bugün sərhədin olmaması Ermənistan tərəfin birbaşa özünün cavabdehliyidir. Ermənistanın boş-boşuna dünyaya car çəkməsi, güya ərazisinə müdaxilə olunduğunu iddia etməsi mənasızdır. 1920-1970-1969-cu ilin xəritələrindən istifadə etməklə sərhədləri bir mənalı şəkildə müəyyənləşdirmək lazımdır. Ermənistan isə buna razılaşmadı. Azərbaycan öz tarixi xəritələrini ortaya qoyub, ərazilərini bərpa etməklə məşğuldur. Çünki onlar yüksəklikləri qeyri-qanuni zəbt edərək, Azərbaycan ərazisini daim atəş altında saxlamağa cəhd edirlər,
təxribatlar törədilər. 12-14 sentyabrda baş verənlər də məhz ermənilərin günahıdır. Biz onların təxribatının qarşısını almaq məqsədilə atdığımız addımlar sayəsində tarixi ərazilərimizdə olan mövqeylərimizi yenidən bərpa etdik. Ona görə də Prezident bir mənalı şəkildə bildirdi ki, nə qədər sərhəd yoxdur, ermənilər hansısa problemi öz xeyirlərinə qaldıra bilməz, deyə deputat vurğulayıb. Qeyd edək ki, Prezident İlham Əliyev sentyabrın 21-də Laçın şəhərində səfərdə olarkən delimitasiya ilə önəmli mesajlar verib. Bizim sərhədimizin delimitasiyası keçirilmədən heç kim deyə bilməz sərhəd haradan keçir. Mən yenə də deyirəm, biz müzakirələrə hazırıq və delimitasiya komissiyalarının Azərbaycan-Ermənistan komissiyalarının işinə məsuliyyətlə yanaşırıq. Bütün xəritələri toplamışıq. Bir daha demək istəyirəm ki, bütün xəritələr, o cümlədən 19-cu əsrə, 20-ci əsrə, ondan əvvəlki dövrə aid olan xəritələr bizdədir və o xəritələr açıq-aydın göstərir, kim hansı torpaqda yerləşibdir. Ona görə delimitasiya aparılmadan bizi heç kim ittiham edə bilməz, deyə ölkə başçısı vurğulayıb. Türkiyənin Çanakkale əyalətinin Ayvacık rayonu sahillərində qanunsuz miqrantları daşıyan qayıq batıb. Axaraz xəbər verir ki, hadisə nəticəsində ən azı 6 nəfər həlak olub, 15 miqrant isə xilas edilib. Bildirilib ki, itkin düşən bir nəfərin axtarışları aparılır. Ümid edirik ki, Ermənistan nəhayət konstruktiv və səmimi şəkildə danışıqlara qoşulacaq. Axaraz xəbər verir ki, bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov BMT Baş Assambleyasının 77-ci sesiyasında çıxışı zamanı deyib. Nazir bildirib ki, Ermənistanın ehtiyatsız hərəkətlərinə baxmayaraq, Azərbaycan maksimum təmkin, atəşkəs rejiminin bərpası üçün xoş niyyət və səmimi iradə nümayiş etdirib. 12-14 sentyabr 2022-ci ildə Ermənistan Silahlı Qüvvələrinin təxribatından sonra Azərbaycan humanitar nəticələrin aradan qaldırılması ilə məşğuldur. Bu kontekstdə ölən əskərlərin qalıqlarını birtərəfli qaydada Ermənistana qaytarmağa hazır olduğunu bəyan edib və bu barədə Beynəlxalq Qırmızı Xaç Komitəsini məlumatlandırıb. Ceyhun Bayramov qeyd edib ki, Azərbaycan gərginlikdə maraqlı deyil və ola da bilməz. Əslində son döyüşlər münaqişədən sonraki 20 qiyaslı investisiya və yenidən qurma layihələrinin həyata keçirildiyi ərazilərə yaxın yerdə baş verib. Bundan əlavə son gərginlik Ermənistanda son 30 ildə gördüyümüz mənzərəyə çox uyğun gəlir. Ermənistan hər dəfə həlledici mərhələdə sıçrayış əldə etmək niyyətilə lazımi qərarların qəbulu üçün məsuliyyətdən yayınaraq ciddi təxribatlara əl atır. Mən istərdim ki, Ermənistanın indiki rəhbərliyi özündən əvvəlkilərin yolu ilə getməsin, regionda sülh və təhlükəsizlik imkanları pəncərəsini qəsdən bir daha bağlamasın. Nazir bəyan edib ki, Azərbaycan öz suverenliyinə və ərazi bütövlüyünə, eləcə də vətəndaşlarının təhlükəsizliyinə qarşı yönəlmiş istənilən təhdidləri dəf etmək əzmindədir və Ermənistanı vəziyyəti daha da gərginləşdirməkdən çəkinməyə çağırır. Ermənistan mehriban qonşuluq münasibətlərinin qurulması yolu ilə regionda sabit vəziyyət yaratmaq üçün normallaşma prosesində konstruktiv şəkildə iştirak etməlidir. Bu kontekstdə Azərbaycan və Ermənistan liderlərinin 2022-ci il avqustun 31-də Brüsseldə Ay Şurasının sədri ilə keçirilən 4-cü görüşündə əldə olunmuş razılığa əsasən Azərbaycan-Ermənistan tərəfinə bu məsələ ilə bağlı praktiki işə başlamağa hazır olduğunu təsdiqləyib. Görüşdən dərhal sonra biz Ermənistana belə danışıqların aparılması üçün konkret tarix və yer təklif etdik, Ceyhun Bayramov vurğulayıb. Xarici İşlər Nazirliyi rəhbəri əlavə edib ki, ərazilərini uzun sürən xarici hərbi işğaldan azad edən Azərbaycan ən yüksək standartlara uyğun yenidən qurma və bərpa üçün bütün səylərini sərf etmək əzmindədir.